müxbirimiz Avstriyada yaşayan rəfiqəsi Venera xanımla əlaqə saxlayıb və Avstriyanın məşhur restoranlarından birində çalışan aşbaz Venera xanımın bizim üçün, yəni Səhər Ekspresi üçün kixıl şirniyyatını hazırlayıb. Görürsən bu şirniyyat necə hazırlanır? Birlikdə baxırıq və qeyd edirik ki, yeni ildə biz də hazırlayaq. Bəli, çox maraqlı bir reportajdır və həmişə də Venera xanım bizim üçün, efirimiz üçün, Səhər Ekspresinin izləyiciləri üçün maraqlı reportajlar təbii ki, Könül xanımın fikri ilə, onun təklifi ilə nəzərlər hazırlayır və bizə təqdim edir. Gəlin, sıradakı maraqlı bir məlumatı da birlikdə izləyək. Azərbaycana salam, bugündən Verena Səhər Ekspresi üçün Avstriyadan yekmek asıl yaracağım. Sabahın xeyir, Azərbaycan. Bugün biz kixıl hazırlayacağıq. Kixıl, Avstriya mətbəxinin miladdan əvvəl dekabr ayında bişirilən ənənəvi və çox sevilən şirniyyatıdır. Bizə lazım olan ingredientlər bunlardır. İsti ədviyyatlı şərab və ya alkoqolsuz portakallı punç ilə hazırlanır. Südü kərə yağı ilə əriyənə qədər qızdırın. Bir qaba un, maya, şəkər və duz əlavə edin və hər şeyi yaxşıca qarışdırın. Sonra bu qarışığı unun üzərinə tökün. İki yumurta əlavə edin. Bütün ingredientləri yaxşıca qarışdırın. Xəmiri süfrə ilə örtüb 30-50 dəqiqə isti yerdə saxlayın. Xəmir 2 dəfə qalxmalıdır. Xəmir gələnə qədər mən alma püresi hazırlayıram. 1 kilogram yarım almanı yarım litr su ilə yumuşaq olana qədər qaynadırıq. Sonra əzib püre halına gətiririk. Lazım gələrsə, sonda şəkər və ya bal əlavə edin. Ədviyyatlı şərab və punç da tez hazırlanır. Narıncı punç. 1 kilogram şirəli portakalı sıxın və darçın çubuğu, mixək, hil, ulduz, anis və bal ilə qazana qoyun. Mayını qızdırın, ancaq qaynamağa icazə verməyin. Zövqə görə rom və ya araq əlavə edə bilərsiniz. Wir haben eine Flasche Granada Apfelsirup aus Azerbaycan. 1 litr şərab, mixək, 1 darçın çubuğu, hil, ulduz, anis, bal. Hər şeyi bir qazana qoyun, qızdırın, amma qaynatmayın. Ədviyyatlı şərab 30 dəqiqə dəmlənir. Xəmiri 10 hissəyə bölürük. Yağı təqribən 160 dərəcəyə qədər qızdırın. Sonra xəmiri yayırıq. Ortası nazik, kənarların qalın saxlayırıq. Və kixılı hər iki tərəfdən qızılı rəng alana qədər qızardın. Kixılı çıxardıqdan sonra onu mətbəx kağızın üzərinə qoyun ki, yağ bir az damsın. Kixılların içini zövqə görə mürəbbə, şokolad kremi, alma püresi və hazırlanmış narıncı punç ilə doldururuq.
Sonra şeker tozundan qar yağdırırıq. Bitişir. Kiyaxın. Güzel Azerbaycan'a selam.